Kanal 13 internet televiziyasının Bakı ofisinin rəhbəri Əziz Orucov Manikisində səhər saatlarında həyat yoldaşı, telekanalın redaktoru Lamiyə Çerpanova ilə evdən çıxıb işə gedərkən yolda Nəsimi rayon polis idarəsinin əməkdaşları tərəfindən saxlanılıb. Hər iki əməkdaşımız heç bir izahat verilmədən, normal hüquqi cəmiyyətdə xas bir şəkildə polis idarəsinə dəvət etmək mümkün ikən, zorakılıqla avtomobildən düşürdülərək Nəsimi rayon polis idarəsinə aparılıblar və bir müddət sonra isə Lamiyə Çerpanova buraxılsa da Əziz Orucov gün ərzində polis idarəsində dindirildikdən sonra barəsində qərar verilməsi üçün Nəsimi rayon məhkəməsinə aparılıb. Xulqanlıqda ittiham edilir. Kanal 13 hər zaman azad media olmağa çalışır və bazardığı qədər olub. Biz xəbərləri xalqa çatdırmışıq, xəbərə şərh verməmişik. İqtidarı da, müxalifət də eyni dərəcədə işıqlandırmışıq.